Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə pirojna hazırlayacağıq. 3 stəkan un götürürük. 200 qram kələ yağını una batırırıq və rəndələyirik. Yağ bir qədər bərk olsa daha yaxşı olur. Rəndələmək asan olur. Bir yumurta bütöv şəkildə, bir vanil, bir çimdik duz və soyuq şəkildə su apardığı qədər əlavə edib xəmiri yoğururuq. Əlli mililitrə qədər su kifayət elədi, çünki xəmir bərk alınmalıdır. Beş dəqiqə gözləyirik, ona kimi biz kremimizi hazırlayacağıq. Krem üçün yumuşalmış kərə yağından 150 qram götürürük. Mikserlə çalırıq. Yağı çaldıqdan sonra üzərinə 250 qram qatılaşdırılmış süd əlavə edəcəyik və yenidən çalacağıq. Kim istəsə kakao da qata bilər, 2 çay qaşığı. Kakao da qatanda lap ləzzətli krem alınır. Xəmirimizi kisəyə ayırırıq. Sant yarım ölçüdə bu şəkildə kəsirik. Bu şəkildə hazırladıqdan sonra sobada 180 dərəcəli temperaturda 15-20 dəqiqə bişməyə qoyuruq. Pirojnalarımız demək olar ki, hazırdır. Baxın, bu şəkildə bişdikdən sonra içərisini kremlə doldururuq. Əziz izləyicilərimiz, artıq pirojnalarımız hazırdır. Siz də pişirib, afiyətlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.